Tovuz Suvarma Sistemləri İdarəsi ötən il 23379 hektar sahənin suvarılmasını təmin edib. Hazırda Xunam və Quşçu arxlarının 47000 kub metri mexanizmlərlə Lil və Kölköstan təmizlənib. Kürək çayı, Tovuz çayı, Zəyəm çayı və Axınca çaylarında 49000 kub metr çay məcrası təmizlənib və hər iki istiqamətdə işlər davam etdirilir. Suvarılan 23379 hektar sahənin 23198 hektarı Tovuz rayonunun ərazisinə düşür. İdarə tərəfindən kanalların təmizlənməsi ilə yanaşı bir neçə kanalın torpaq hissəsi beton üzlüyə alınıb. Bunlardan biri də Bastam arxıdır və hazırda arxın 1,4 kilometr hissəsi betona alınıb. Həmçinin arx üzərində olan hidrotexniki qurğular təmir olunub. Məlumat üçün bildirim ki, Tovuz Suvarma Sistemləri İdarəsinin 23 ədəd nasos stansiyası vardır. Bunlardan 19-u normal fəaliyyət göstərir və sakinlərin əkin sahəsinin suvarılmasını təmin edir. Hal-hazırda dayandığımız 3 pilləli nasos stansiyası 1981-ci ildə istismara verilmiş 3 pillədən ibarətdir. Hər nasosun dahiyə gücü 820 litr saniyədir. Nasos stansiyası 6670 hektar əkin sahəsinin suvarılmasını təmin edir. Demək olar ki, birinci, ikinci, üçüncü pillədə nasos stansiyada cari təmir edilmiş, təmir qurtarmışdır, elektrik avadanlıqları yeniləri ilə quraşdırılmış və tam işlək vəziyyəti gətirmişdir. Nasos stansiyasının normal fəaliyyətini bərpa təmin etmək üçün dil soran qurğu əsası təmir edilir və qısa müddətdə təmir qurtarıb istifadəyə veriləcəkdir. Rayonun suvarılan sahələrinin bir qismi Kür çayı üzərində qurulmuş 3 pilləli nasos stansiyası, Qızıl Ulğun nasos stansiyası, Qarasu, Xırda Həcimli Əlibəyli və s. nasos stansiyaları vasitəsilə suvarılır. Burada da idarə tərəfindən təmir bərpa işləri aparılır, texniki qurğular yenisi ilə əvəzlənir. Sahələrin 15690 hektar Tovuz Suvarma Sistemləri İdarəsi yerdə qalan hissəsi isə suvarsan quyuları vasitəsilə suvarılması həyata keçirir. Bundan əlavə Tovuz Suvarma Sistemləri İdarəsi qonşu rayondan Gədəbəy rayonunun 181 hektar əkin sahəsinin suvarılmasına xidmət edir. Əkin sahələrinin suvarılması Zəyəm çayı, Axınca çay, Tovuz çay və Əsri çay vasitələri ilə həyata keçirilir. Bundan başqa 2 dənə su anbarımız var. Axınca çay su anbarı, Tovuz çay su anbarı. Kür çayının sağ sahilində inşa edilmiş 3 pilləli mülkün nasos stansiyası Akstafa Hidroqovşaqlar İstismar İdarəsi vasitəsilə əkin sahələri suvarma suyu ilə təmin edilir. Bildiririk ki, Tovuz çay su anbarı tikildikdən sonra 20000 hektar əkin sahəsinin suvarma təminatı yaxşılaşdırılmış, əlavə olaraq 300 hektar əkin sahəsi devriyyəyə daxil edilmişdir. Keçən il 666000 kub metr arxlar lil və palçıqdan təmizlənmiş, 282000 kub metr çay məcraları təmizlənmişdir. Hal-hazırda 2 ayda 47000 Xunam, Axınca çay, Zəyəm çay və digər arxlardan 47000 kub metr həcmində lil və palçıq Kölköstan təmizlənmiş, 49000 kub metr çayların məcrası təmizlənmişdir. Hal-hazırda təmizləmə işləri davam edir. Fermerlər cari ildə idarənin gördüyü iş nəticəsində öz təsərrüfatlarının növbəli şəkildə suvardıqlarını, hazırda da əkin sahələrinin suvarılmasında çətinliklərinin olmadığını bildirir. 15 hektar əkin sahəm var, onun 10 hektarına taxıl yonca, 5 hektarına qartov əkmişəm. 2% suvarmasını taxılım vurmuşuq, indi ikinci suyu vururuq. Məhsul da taxılın elə indiki çıxışından görünür ki, yaxşı məhsul olacaq. Kənd təsərrüfatı torpaqlarını su ilə təmin etmək məqsədi ilə inşa edilən Axınca çay su anbarının ümumi həcmi 14 milyon kub metrdir. Suvarma sahəsi isə 7400 hektardır. İstər Tovuz çay, istərsə də Axınca çay su anbarı mütəmadi olaraq təmizlənir və texniki qurğular təmir edilir və ya yenisi ilə əvəz olunur.